əksəriyyəti Gloucester şəhərindəki 25 Cromwell Street adlı evdə baş vermişdir. Bu ev sonradan dəhşət evi adlandırılmışdır. Qurbanlar, onlar 1967-1987-ci illər arasında azı 12 qadını və qız uşaqlarını əvvəlcə aldadaraq evə aparıb, orada zorlayıb, işgəncə verib, bəzən günlərlə saxlayıb, sonda isə öldürüb, evlərinin həyətində və ya zirzəmisində bastırırdılar. Qurbanlar arasında öz doğma qızları və ailə üzvləri də vardı. Ən məşhur qurbanlardan biri Heather West, Fred və Ross'un öz qızları idi. Onu 1987-ci ildə öldürüb, evlərinin həyətində bastırmışdılar. Qonşulara isə internata göndərdik demişdilər. Aşkar olunması 92-ci ildə bir neçə fərqli şikayət və polis araşdırması nəticəsində ev qazılmağa başladı və sümüklər tapıldı. Bu, Fred və Ross'un cinayətlərinin üstünü açdı. Məhkəmə və son. Fred West 1994-cü ildə həbs edildi. Lakin 1995-ci ildə həbsxanada özünü asaraq intihar etdi. Arvadı Ross West isə 1995-ci ildə məhkəmədə 10 qətldə təqsirli